Bəli, fövqəladə durum bütün bizim sahələrə öz təsirini göstərib, xüsusilə tibb işçiləri artıq yeni bir şəraitdə, yeni bir şərtlərdə işləməyə başlayıblar və koronavirusla mübarizədə iştirak edən bütün həkimlər, tibb işçiləri təlimlərə cəlb olunublar. Tibb işçiləri bu təlimlərdə virusdan qorunma yolları ilə bağlı məlumatlandırılırlar və qoruyucu vasitələrdən, mühafizə vasitələrindən düzgün istifadə etməklə bağlı təlimləndirilirlər. Baxaq süjetimizə. Qoruyucu maskalar və eynəklərin düzgün taxılması qaydaları izah edilir. Mühafizə kombinizonundan dəqiq istifadə qaydaları nümayiş etdirilir. Görüntülər koronavirusla mübarizə aparan tibb personalı üçün təşkil edilən təlimlərdəndir. Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutu martın 15-dən həkim və orta tibb işçiləri üçün koronavirusla bağlı təlim treninglərinə başlayıb. İnstitutun mikrobiologiya və epidemiologiya kafedrasının müdiri Nigar Mütəllimova bildirib ki, treningdə həkim tibbacıları koronavirus və ondan qorunma yolları ilə bağlı məlumatlandırılır, əks epidemik tədbirlərə hazırlanılır. Təhlükəsizlik qaydaları əsas. Yəni əks epidemik tədbirlər nə görülməlidir? Koronavirus infeksiyası ilə, yəni xəstələr təmasda olan şəxslərlə, yəni təmasda olanda hansı qaydalara riayət olunmalıdır? Biotəhlükəsizlik qaydaları, laborator nümunələrinin götürülməsində hansı biotəhlükəsizlik qaydaları, yəni gözlənilməlidir və bu gündən biz nəzərdə tutmuşuq bizim təlimlərə yəni müalicə qaydaları haqqında da biliklər vermək. Bizim terapiya kafedrasının nümayəndələri tərəfindən. Treningdə xüsusi mühafizə vasitələri ilə işləmək təkmilləşdirilir. Bu xəstəliyinə deməli şübhəli olan şəxslərlə təmasda olan və onlara deməli müalicə edən həkimlərin özlərinin deməli yoluxmadan qorunması üçün deməli lazım olan geyim dəstəyinə təchiz olması və onların geyimlə qaydalarını öyrətməkdən ibarətdir. Əsas işimiz deməli geyim dəstinə hansı o həkimlər ki, artıq müalicə ilə məşğuldurlar, xəstələrlə intensiv təmasdadırlar və o dəstinə aiddir. Gördüyünüz kimi respiratorlar, eynək və kombinizon. Kombinizon aiddir. İndiyədək ümumilikdə 300-dən çox tibb işçisinə təlim keçirilib. İlk əvvəl terapevtlər, yəni sahə həkimləri, sahə tibb bacıları cəlb olunmuşdu. İndi digər terapevtlər, infeksionistlər, reanimatologlar da bugünkü kursda iştirak eləmişdilər. Və bu yəni səpkidə gündə 3 dəfə olmaqla, 3 qrup olmaqla 2 saatlik təlimlər keçir və davam eləyəcək. Nigar Mütəllimova onu da bildirib ki, paytaxtla yanaşı rayonlarda da səyyar trening təlimlər həyata keçirilir.